Salamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şad oldum. Bugünlerim size ev turu videosu çekirəm. Bura bizim evin girişidir. Belə küçük pilekanlarla qalxdıqdan sonra zaldı gördüyünüz kimi. Zalın başında da mətbəxtir. Bu gördüyünüz divan və stol, stullar, televizor Eltimə aiddir. Hər dəfə soruşursunuz onun mebelləri hanı bəs. Buzdolablarından biri Eltimindir, biri qaynanamındır. Evdə olduğuna mən gətirməmişdim. Bura isə koridordur. Zaldan koridora keçid var. İlk sağdan birinci otaq, qonaq otağıdır. Bura Nazlının evidir. Dolabı. Stol, stol. Komodum. Burada belə led divan var. Sonra bu yataq otağında güzgümün aşağı hissəsidir. Hələ ki bura keçirmişik. Yer olmadığına. Televizor. Burada süfrələrdir. Bunu düzeltmək lazımdır biraz. Sürgüsü xarab olub. Burada əl işləri ilə bağlı ledlər, nə bilim belə yapışqanlar, steplər, silikon tapancası falan var. Bu hissədə qəliblərdir, tozdur, çiçəklərdir. Burada da həmçinin eyni cür bir dənə də fazlanı qoymuşam. Yeri yoxdur qoymağa. Da led divanımız. Burada çeyizlər. Qaşıqları belə qaba yığmışam. Bu bir konfet qabı var. Onun aşağısıdır. Bunsuz istifadə edirəm. İstifadə edəndə çünki bunun üstündə yerlənirdi. Bu da yer tutmasın deyə saxlamışam. Büküb-büküşdürüb. Meyvə qablarıdır, subnitsadır, nə bilim belə-belə şeylər, stakan, əlbəki falan. Burada kitablar. Pultlar falan belə şeylərdir. Burada qablar. Tort qabları dəstərdir. Bu stakanlar böyük bir dəstdir. Bir gün inşallah çəkərəm onu sizə bəlkə. Sadəcə 12 dənə bunu istifadə edirəm. Həm armudlu stəkanı var, həm bakalları var, həm bunun uzun versiyası var, həm belə balkal kimi olanı var. Hamısından da 12 dənədir. Armudlu stəkanı var. Başqa nə var idi? Unutmuşam. Oca yer olmadığını açıb tökmürəm. O elə karobkasında qalır. Bunlar da belə hamısının 12-12-dir. Bunlar 6-dır, bunlar 6-dır. Qalan hər şey 12-dir. Bunlar konfet qabı, toz, istiyot qabı falan. Burada da xırdalı böyüklü belə nə deyirlər, buludlar var. Isınmasın deyənə aralarına belə salfetlər qoymuşam. Bu 2 mərtəbədir. Altında budur. Onda altında bunun qablarıdır. Sonra bu tərəzidir. Belə qablar var. Burada belə. Burada da atvirka falan yığmışam bunun içərisinə. Skoçdur, atvirkadır. Metrədir, belə şeylər var. Evdə tez-tez lazım ola biləcək. İnə səb qabıdır, latodur, adi səbətdir. Bu, şamdan isinən qəfədan kimi bir şeydir. Sonra bunlar daşlar da oraya yığmışam, güllər. Küçdə
göstereyim. İğne sap kabını. Mila, bu otaqda bu kadar. Bir de bu jurnalidir. Böyle üç taraftan bile çıxır. Yani tamamen çıxır. Videolarda görmüşsünüz yəqin ki. Üç tane çıxır. Çıxıntısı var. İsteyen de başka yere koyup çay vermek olur qonaqlara. Böyle. Bu otaqla üzbəyüz, yəni soldan birinci otaqsa, qaynanamla qaynatamın otağıdır. Burada çoxlu yüklər falan artıq nə varsa oradadır. Soldan ikinci otaq bizim otağımızdır. Dolabım, yatağım, Nazlının yatağı, Nazlının şkafı, hələ ki bir hissəsini mən işlədirəm. Bu pufikim. Mən hazırlamışam. Videonu əlavə eləyərəm. Link olaraq bu hissələrə. Bu çiçəklərim, bu komodumun güzgüsüdür. Bu cür istifadə edirəm. Komodu bayaq gördünüz. Qonaq otağında televizorun altına qoymuşam. Buralar belə. İndi başlayayım Nazlının dolabından istəyirsiniz. Burada Nazlının geyimləridir. Yuxarıda da zakolkalar olan qutuları, qış geyimləri falan yığmışam. Bu hissəni mən istifadə edirəm. Notebookdur, sudur. Sonra belə adaptörlər falan yerləşdirirəm bura. Burada Nazlının asılan geyimləri, kutqası falandır. Hazır çantadır. Harasa gedəndə götürüb çıxıram. Bunun içində pampers yığmışam. Pampers istifadə eləmirik. Amma hər ehtimala qarşı 5-6 dənə saxlamışam. Buranı bilirsiniz, mənim makyaj vasitələrim falandır. Burada ətirlərim, mücrüm, bu mücrü, bunu özüm hazırlayıram. Bunun içərisində də yenə belə şeylər var, da qaqqalar var. Düzdür, yemirəm, amma hərdən Nazını çox şirin şokolad falan istəyəndə, evdə olmayanda burada yedəkdə olur türklər demişkən. Naşintlər falan da burada. Bu qutunun içində kapilnik saxlayıram, istifadə eləmirəm, orada qalıb. Belə, burada belədir. Yataqdır, qaldırmayacağım altını. Səliqəlidir, düzənlidir. Digər blog videolarımı baxanda görə bilərsiniz. Sonra burada şampunları falan oraya yığıram, dərmanlarımızdır, fen falan belə şeylər. Burada şalvar və ya şortiklərdir. Bu Elşadın gec-gec geyindiyi şalvarlardır. Bu heç hədiyədir, balışdır, ədyaldır. Burada belə gecə geyimləridir. Hansı ki yayda lap istilər də istifadə olunur. Şallar, qaqlar. Burada koftalarımdır, yay qış qarışıqdır. Hansı ki istifadə eləmirəm. Burada jaketlərdir. Bu hissədə də belə sənədlər, telefon qarabqaları, nə bilim, inşaatın ıvır-zıvır şeylər falan. Burada belə. Burada mənim qış qutqalarımdır. Kürk falan düz istifadə eləmirəm, amma hərdən birdən lazım olur. Burada donlarımdır. Paltar tikən maşın. Bunun içində şəkillər, albomlar falan var. Üstündə notebookun sumkasıdır. Bura Elşadın. Burada mənim geyimlərim. Keçmiş videolardan görənlər bilirlər. Bura şalvar askısı yeridir. Yerlərini dəyişmişəm. Ki daima buranı açıb örtürük. Belə daha rahat olub. Burada alt, ən altda pastellərdir. Burada dəsmallardır. Burada alt geyimləridir. Burada Elşadın geyimləridir. Burada mənim geyimlərimdir. Burada çantalarım, eynəklərim, kaşlik falandır. Bu
Bunun içerisinde de Elşad'ın üz kırxan, saç kırxan maşın var. Yani burada klizma falan var. Böyle gec-gec istifadə olunan şeylerdir. Bu kadar. Bizim otaqla üz-üzə, yəni sağdan ikinci qapı Eltimgilin otağıdır, yəni qaynımgilin otağıdır. Burada iki iç-üç otaq var. Birində dolabı, termosu, termo yox, nə deyirlər, buna stenkası, divan yenə də var burada. Əslində zaldakı divanın yarısı da buradadır. Böyük olduğuna görə yerləşmirdi, yarısı burada yerləşir. Ütü masası falan bu otaqdadır. Bu otaqlarda dolabları falan açmayacağım, çünki mənim otağım deyil və özəldir. Ona görə də nə heç icazə istəmədim, nə də ki açıb göstərmək istəmirəm. Çünki onların şəxsi otağıdır. Qalan əşyalar da buradadır, yataq, tumba və s. Koridorun başında gördüyünüz, yəni bizim otaqla qaynımgilin otağın arasındakı orta qapıda isə hamam, tuvalet yerləşir. Bizdə hamam, tuvalet bir yerdədir. Suşulkada gördüyünüz təmizlik bezləri falandır. Belə, bu da bizim ev turu videomuz. Gələn videoda görüşərik. Sağ olun.